Bizim mövqeyimiz her zaman müstəqil mövqe olub. Biz her zaman açıq öz mövqeyimizi nümayiş etdirmişik. Ve o cümleden buna göre dünyada büyük hürmet kazanmışıq. Ve hemşe sözümüzde dururuq, hemşe verilen söze sadiqik. Azərbaycanı dünyada qüdrətli dövlət kimi tanıdan əsas amillərdən biri ölkəmizin müstəqil xarici siyasət yürütməsidir. Vətən müharibəsindən sonra Azərbaycan Cənubi Qafqazda yeni reallıqlar əsasında formalaşan geosiyasi proseslərin və layihələrin müəllifi kimi ölkəmizlə yanaşı bölgə dövlətlərinin də maraqlarına xidmət edən uğurlu addımlar atır. Bu siyasət dünyanın əsas beynəlxalq oyunçuları və təşkilatları tərəfindən də birmənalı şəkildə dəstəklənir. Təəssüf ki, heç zaman müstəqil siyasət yürütməyən Ermənistan bölgə ilə bağlı məcburi şəkildə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməkdən qaçmaqla cərəyan edən prosesləri ləngidir. Bunlardan biri erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılmasıdır. Bugünə qədər bu məsələ öz həllini tapmayıb və biz dəfələrlə məsələ qaldırmışdıq. Ancaq Ermənistan bunu uzadır. Eyni zamanda biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır. Bu məsələ öz həllini tapmayıb. Amma Ermənistan unudur ki, qalib ölkə olan Azərbaycan ərazisində qanunsuz silahlı birləşmələrin qalması faktı ilə barışmayacaq. Bütün bunların hamısının kökündə Ermənistanın müəyyən əlverişli şərait gözləməsi dayanır. Nə vaxtsa qaytardılar. Amma bu hamısı xülyadır, çünki Ermənistanın bu revanşist niyyətlərini həyata keçirməkdən ötürü həm imkanları yoxdur, həm potensialı yoxdur. Dövlətin güc meyarları bugün Ermənistanda yoxdur. Ermənistanın 10 noyabr bəyannaməsi ilə üzərinə götürdüyü öhdəliklərdən biri də Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında quru əlaqələrin qurulması, Zəngəzur dəhlizinin açılmasıdır. Amma indiyədək Ermənistan bu istiqamətdə də əməli addım atmayıb. Bugün Ermənistan tərəfi anlamalıdır ki, Azərbaycanın yenidən bir 30 ildə gözləmə niyyəti yoxdur. Yəni, Cənab Prezident bunu qeyd etdi ki, Ermənistan öz mövqeyini müəyyənləşdirməlidir. Ya konstruktiv mövqe nümayiş etdirməlidir, üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməlidir, ya da onda Azərbaycan yenidən Ermənistanı bu prosesə məcbur etməlidir. Bugün biz qarşımıza çox ciddi məqsədlər qoymuşuq. Zəngəzur dəhlizinin açılması prosesinin uzadılması bütünlükdə bölgənin əleyhinə işləyir. Amma Ermənistan istəsə də, istəməsə də bu dəhlizin açılması prosesi reallaşacaq. Südabə Cahangirli, Neftullah Məmmədli, ATV Xəbər.